Bir nişanlı qız əgər nişanlı vaxtı kəbin kəstirsə, evdən çıxanda nişanlısından icazə almalıdır. Məşhur nəzərə əsasən bəli icazə almalıdır. Çünki məşhur nəzərə əsasən nişanlı şəriətdə belə deyil ki, nişanlı bir mərhələsi olsun, sonra əqd mərhələsi olsun. Birincisi budur ki, yəni bir dən evlilik var, o da əqddir. Əqd olandıqdan sonra istər ata evində olsun, istər bunun evində olsun, onun xanımıdır və xanım da icazəsi olmadan evdən bayıra, ərin icazəsi olmadan evdən bayıra çıxa bilməz. Bu belə. Amma bəzi müftəhidlərin rəyində müşahidə olunur ki, nə qədər ki at evindədir, hələ ərin ixtiyarında deyil. Çünki bu müftəhidlərin bu artıq ösfət fətvasıdır.